Azərbaycan kimi inkişaf etmiş və hələ də inkişafda olan ölkənin adına və gözəlliyinə zərər verən qurumların məsuliyyətsiz xidmətləri bizi çox məyus edir. Səlahiyyətlərindən xəbərsiz olan, habelə qulluq mənafelərinə zidd olan iş icraları ilə dövlətə həm maddi ziyan vuran bir sıra idarələr öz öhdəliklərini yerinə yetirmir deyə hakimiyyət orqanlarını da əhali arasında nüfuzdan salır. Artıq dəfələrlə təkrarlanan yaşayış binalarının zirzəmlərinə dolan suların yaratdığı fəsadlarla insanlar hələ də mübarizə aparmağa davam edir. Günümüzdə hər cür müasir avadanlıqla dövlət tərəfindən təmin olunan qurumlar həmin avadanlıqların ya istifadə qaydasını bilmir, ya da bilmədiyimiz başqa maraqlar vardır ki, lazımi yerlərdə istifadə olunmurlar. Əks halda illərdir davam edən bu xoşa gəlməz hallar həllini tapmalı idi. Xətai rayonu Natiq Əliyev küçəsindəki 42-ci binanın zirzəmisinə dolan 2 metrə yaxın hündürlükdə qrunt suları dəfələrlə yerli sakinlərin öz cəhdləri ilə təmizlənsə də, problemin əsas səbəbi məlum olmadığı üçün yenidən eyni hal təkrarlanır. Bax. Metrə yaxın su var bu, metrə yaxın. Mənim özüm bax, bu da nasosda var. Hər şey bunun üçün buna baxan yox, buyur bax. Özüm gelmişim, biz oraya gələm, nasosa gələm. İcra hakimiyyətinə və digər aidiyyatı qurumlara müraciət olunsa da dəyişən heç nə olmayıb. Sözün əsl mənasında həmin zirzəmi təhlükə mənbəyidir. Dövlət qanunvericiliyində belə vurgulanan kanalizasiya müəssisələrinin iş prinsiplərinin əsasları arasında tullantı suları və tullantıların təmizlənməsi və atılmasının etibarlı sisteminin yaradılması qeyd olunsa da, su təchizatı və kanalizasiya müəssisələri funksiyalarını lazımi şəkildə yerinə yetirmir. Azərbaycan Respublikasının qanununa əsasən, kanalizasiya müəssisələrinin əsas vəzifələri arasında kanalizasiya sistemlərindən ətraf mühitə tullantı sularının sızmasını aradan qaldırmaq və əvvəlcədən qarşısını almaq üçün tədbirlərin görülməsi də yer alır. Məsələnin böyük və ya kiçikliyindən asılı olmayaraq, yerli icra hakimiyyətinin başçısı ona həvalə olunmuş vəzifələrin yerinə yetirilməsinə görə Azərbaycan Respublikasının prezidenti qarşısında şəxsən məsuliyyət daşıyır. Buna görə də müvafiq ərazidə fəaliyyət göstərən mərkəzi icra hakimiyyəti orqanlarının, yerli qurumlarının və digər qurumların, habelə bələdiyyələrin icra hakimiyyəti ilə qarşılıqlı fəaliyyəti qanuna uyğun və əskiksiz yerinə yetirilməsi təmin edilməlidir. Mən özüm bu binada yaşayıram. Dəfələr bu binanı su basıb. Bunun şəxsini özüm içinə, bu binanın içərisinə özüm girmişəm. Bu binanın içində özüm hovuz qazmışam ki, yəni nə su oraya düşsün, biz motorla çəkək. Neçə dəfə icra hakimiyyətinə getmişik, neçə dəfə gəlib bizi burada soruşublar. Yığılıblar, sözümüzü demiş, heç kim bizim sözümüzə baxmıyor. Biz dərdimizi kimə deyək, kimə söyləyək. Burada yatmaq olmur, ağcaqanaddan yatmaq olmur. Allah eləməsin, kimisə də balası düşər padvala, itər. Azərsuna deyirik, Azərsun yəli eləmir. Kimə də, JK deyirik, JK üstünü atır, boynundan atır. Zadvişqalar xarabdır, stəyəklərin heç bir işləmir. Binada qaza olan vaxtı, binanın girişində olan 2 ədəd siirtmələr var. Bu siirtmələri bir neçə dəfə Azərsuya biz demişik, xəbərdarlıq eləmişik. Müəyyən orqanlara da demişik, ancaq bu tədbir görmürlər. Bu siirtmələr dəyişilməlidir ki, binada qəza olan vaxtı bu siirtmələr bağlansın və bu qəzanı aradan qaldırmaq mümkün olsun. Başlayan xəstəlikdir. Burada nə qonaq qəbul edə bilirik, nə özümüz girə bilirik. Əgər siz gəlib bura girə bilsəz, biz də girərik. Yəsiz yerdir bu, olmayacaq. Bu boydə binanın yəsi olmalıdır da. Ümidvarıq məsələnin ciddiliyi nəzərə alınar və həllini tapar. Günay Salayeva, Nigar Kərimova, Elxan Vahitov, Patrul AS.